Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Fəstədiis mərkəzinin riyaziyyat müəllimi Ağabəyli Səməd din. Bu gün sizlərlə bərabər ehtimal mövzusuna aid dərs saatı keçəcəyəm. Dərs deməy, test deyək. Çünki dərs zəxrlarını biz bundan əvvəlki videolarda sizlərə təqdim etmişik. Əgər ehtimal məsələlərində probleminiz varsa, ehtimal məsələləri ağabəyli Saməd din yazırsız və sizlər üçün 3 üç dənə ayrı-ayrılıqda video dərs çəkəndə YouTube kanalımızda yerləşdirmişik. İnanın ki, o videolara baxandan sonra sizin ehtimalla bağlı heç bir probleminiz qalmayacaq. Təbii ki, bu ehtimal məsələləri Miq və sertifikasiya ibtidai üzə hazırlaşan müdəbbimlər üçün, müəllimlər üçün nəzərdə tutulub, ümumi ehtimal məsələsi deyil. 0 Həmin o çərçivəyə uyğun imtahanda qarşımıza çıxa biləcək suallara uyğun ehtimam məsələləridir. Bu gün sizlerle bərabər 20 sual işləyəcəyik. Həm özünüzü sınayacaqsınız sınaq kimi, həm də bilmədiyiniz hissələri öyrənmiş olacaqsınız. Vaxtla işləyəcəyi, bilirsiniz ki, hər həftə sonu, şənbə və bazar günləri axşamlar sizlər üçün Ağabəyli sağlamlıq YouTube kanalında bu şəkildə ödənişsiz dərslərimiz olur. Bu dərslərin davamını görməyin istəyirsinizsə, siz də, də dərsimizi bəyənin, paylaşın və rəylərdə də öz sözlərinizi bildirərək siz də bizə dəstək ola bilərsiniz. Həmçinin hal-hazırda tərtib etdiyimiz suallar təhsil institutunun vebinarında keçirilmiş sual tiplərinə uyğundur. Yəni nazirliyin öz suallarına uyğun şablon suallar hazırlamışıq ki, tam sizin qarşınıza çıxa biləcəyib də suallar nədirsə bunu öyrənmiş olasınız. İstər sertifikasiya olsun, istər miq olsun, çünki ehtimal mövzusu hər kəsə eyni şəkildə, eyni çətinlikdə düşmüş olur və miqavə sertifikasiya hazırlaşanlar hansı kitabdan hazırlaşmağı tövsiyə edəyəyimizi soruşurlarsa Fesin 2-ci nəşr riyazət kitabı var ki, ibtidai sinif müəllimləri və müdavinləri üçün Azərbaycan dilinin son proqramına uyğun olaraq son qəbul sualları, model suallar, bütün çərçivəni əhatə edən bütün mövzular bu kitabın içərisində sizlər üçün yerləşdirilib. Əgər kitabı əldə etmək istəyirsinizsə 077 598 3800 nömrəsinə yazaraq siz də kitabı sifariş edib əldə edə bilərsiniz. Həmçinin bizim tam 0-dan, miq və sertifikasiya qruplarımız açılıb. Ə, həm əyani, həm onlayn Ə hansı qruplara qoşulmaq istəyirsinizsə, 055 527 2599 nömrəsinə yaza bilərsiniz. Instagramda gün ərzində qəbul suallarından, qəbul qaydalarından, ümumi PDF-lərdən hansısa bir məlumat əldə etmək istəyirsinizsə, bunlarla tanış olmaq istəyirsinizsə, miq altdan xətt face Instagram hesabını yaza bilərsiniz. Əgər nömrəmizə yazılıb sizə geri cavab verilibsə, üzr diləyirəm, çünki hal-hazırda yazanlar çox olduğuna görə hər kəsin cavabına həmin anda mesajla cavab yaza bilmirik. Əgər mesajınıza uzun müddət cavab yazılmırsa, Instagram-dan da bizə mesaj göndərə bilərsiniz. Oradakı da menecerlərimiz də sizə köməkçi ola bilərlər. Instagram hesabımızda həmçinin bizim resuska birincilərimiz, yüksək nəticələrimiz paylaşılıb. Girib onlar da tanış ola bilərsiniz və öz seçiminizi eləyə bilərsiniz. Bir vərəq qələm götürürük və başlayırıq sizlə bir sınağa. Bir daha deyirəm, bu sınaq ehtimal məsələlərinə aid olan sınaqdır. Qarşımızda nələr çıxa biləcək? Təhsil institutu hansı sual tiplərinə daha çox önəm verir? Həmin suallardan 20 suallıq bir sınağımız olacaq. Yatmırıq, yuxulamırıq. Çünki biz yatsaq da, bilirsiniz ki, rəqiblərimiz yatmırlar, gecə gündüz çalışırlar. İndi baxın görün rəylərdə rəqiblərimiz necə bu suala cavab verəcəklər. İlk sual düzdür, çox da dəhşət çətin deyil, amma 90 saniyə vaxt verəcək. Dərsə gəlİŞənlər də gəlib özlərini çatdıra bilsinlər. Siz də videonu bəyənirsiniz, paylaşırsınız ki, daha çox insan bu videodan faydalanmış olsun. Əgər ekran keyfiyyəti zəifdirsə, ekranın yuxarısında sağ tərəfdə hardasa göstərək bax, sizdə bu yuxarı hissədə ya açar işarəsi ya da 3 nöqtə olur. Ora daxil olursunuz və keyfiyyət düyməsinə toxunub keyfiyyəti artıra bilərsiniz. Orada 144, 240, 360 belə ədədlər yazılıb. Nə qədər yüksək qoysaz, təbii ki, İnternetimiz nəyə çatırsa, o tipli görüntü keyfiyyəti bizə uyğun olacaq. Aha, cavablarımız gəlir. Yaza bilməyən təbii ki, müdaddimlər ola bilər. Onlar da bu gün bu mövzunu öyrənəcəklər və imtahanda bu 20 sualdan bir neçə tipi qarşımıza çıxa bilər. Ona görə çox diqqətli olun. Son 30 saniyəmiz qalıb və beynimizdə özümüzü qorxuzmuruq ki, filan mövzu çətindir, filan rahatdır, mən öyrənə bilməyəcəm. Belə bir şey yoxdur. Öyrənə bilməyən müdavim yoxdur. Sadəcə tənbəl müdavim var, öyrənmək istəməyən müdavim var, özünə güvənməyən müdavim var. Amma sizlər isə özünə güvənən və öyrənməyə meylli olan müdavimlərsiz, izləyicilərimizsiz. Başlayırıq. 5 saniyəmiz qalıb. Cavablarımızı gördük. Bir xeyli sayda yazanlarımız var idi. İndi baxaq, görək Ekran yaxşı görünürmü? Bəli, görünür. Aha. Deməli nədir məsələ? Biz ehtimal məsələlərindən danışanda demişik ki, bu tipli sualları həll eləyəndə cavablar da görürsüz ki, kəsrli cavablardır. Ehtimal məsələlərində qaydamız nədir? Baxın, cavabı tapmaq üçün, yəni hadisənin baş vermə ehtimalını hesablamaq üçün məxrəcə Bütün halların sayı yazılır. Bütün halların sayı nədir? Yəni mən torbadan top çıxarmaq istəsəm, maksimum bütövlükdə neçə top çıxara bilərəm? Bax bu mənim bütün halların sayıdır. İndi yəni, bu adi bir rahat sualdır. Deyirəm ki, torbadan bütün topları çıxarmaq istəsəzsəz neçə top eləyəcək? 18, 12 və 8. Cəmi neçə top elədi? 38 top elədi. Deməli mən bütün topları çıxarmalı olsam, torbadan maksimum 38 top çıxaracam. Burası əla. Bəs neçəsi qırmızı ola bilər? Yəni çıxaracağım toplarda axtardığım qırmızılar da düzdümü? Bu da əlverişli hallar sayılsın. Yəni mənim istədiyim şərtin məndən tələb elədi. Bəs bu 38 topdan neçə dənəsi qırmızıdır? Görürsüz ki, 12 dənəsi qırmızıdır. Baxın, bütün halların sayı məxrəcə yazdıq, 38. Əlverişli halların sayı, yəni bizə lazım olan şərtdə axtardığımız halların sayını isə hərarəyə yazırı, surətə yazırıq. Deməli, cavabımız nə oldu? 38-də neçə 12. Cavab variantlarında 38-də 12-ni görmürük. Deməli, nə ediblər? İxtisar eləyiblər. İxtisar da bizə qorxulu gəlmir. İxtisar nədir? Məxrəci və surəti, aşağıını və yuxarını eyni ədədə böldüyükdə buna ixtisar deyilir. 12 və 38 hər ikisi 2-yə bölünürmü? Bölünür. 12-ni 2-yə böldüm, 6. 38-i 2-yə böldüm, 19. Deməli bizim doğru cavabımız 19 da 6-ya bərabərdir. Baxın, bəzi müdərris deyir ki, müəllim, bəs ikisi də olsa hansını götürüm? İkisi də olmaz. Çünki ikisi də doğru cavabdır. Biri olar, ikisindən biri olar. 38 də 12 və ya da 19 da 6, hər ikisi doğru cavabımızdır. Hansı varsa onu götürürük. Təbii ki, C variantı var deyə. C bizim doğru cavabımız oldu. Gəldik 3-cü sualımıza. Diqqətlə baxırıq 3-cü sualımıza. 1 dəqiqə vaxt mənəcə 3-cü suala kifayətdir. <coughs> Görək rəylərimiz gəlirmi? Aha, maşallah, Əjdaha kimi müdavimlərimiz hər həftənin şənbə və bazar günü eyni adamları görürür rəylərini. Yorulmadan çalışırlar. Əhsən hər birinizə. Görək indi doğru cavabların sayı kimdə çox olacaq? Son 30 saniyemiz kalıp Salamlarımız artıq hazırdır, bir çoxumuzda vaxtımız da tamamdır. Birinci suala uyğun bir sualdır. Görək nədir bu sual. Deyir ki bizə sinifdə 8 qız və 17 oğlan var. Çölə çıxan bir adamın qız olması hadisəsinin ehtimalını neyin hesablayın. Biz də kəsr xətti çəkirik. Məxrəcə nə yazacağıq? Bütün halların sayı. Yəni çölə çıxa biləcək bütün adamların sayı məxrəcə qeyd olunur. Maksimum neçə nəfər var sinifdə? 8 qız, 17 oğlan. Yəni maksimum 25 adam var. Düzdürmü? Bu 25 adamın neçəsi qız ola bilər? Qız olma hadisəsinin ehtimalı necədir? 25-dən 8-i qız ola bilər. Variantlarda baxıram ki, 25-də 8 olan variant D variantıdır. Bunu ixtisar aparmaq mümkün deyil. İxtisar aparmaq mümkün deyilsə, olduğu kimi saxlayırıq. 25-də 8-i qızdır. 25-də 17-si də, 17 -də kimlərdir? Oğlanlardır. Yəni ehtimalı hesablayanda bütün halların sayı məxrəcə, əlverişli halların sayı, bizə lazım olan halların sayı isə surətə qeyd olunur. 3-cü sualımıza baxırıq. Diqqətli işləyirsiz 3-cü sualımızı. <coughs> Gəlin bunu aşağı eləyək ki, rahat cavabları görə bilirsiz. Eyni qaydadır. Heç bir qeyri-adi, xüsusi bir qayda yoxdur. Bütün halların sayı məxrəcə, əlverişli halların sayı isə surətə. Bitdi getdi. Başqa qeyri-xüsusi bir qaydamız yoxdur. Bu suala bir inteqrasiya sualı kimi də baxa bilərik. Çünki Azərbaycan dilinə də keçid eləmişik. Azərbaycan dili dərslərimizə də YouTube kanallarımızdan daxil olun biz deyə bilərsiniz. Kanalların linki e, videonun açıqlama bölməsində, rəy bölməsində qeyd olunur və ya da ilə nömrəmizə yazaraq 055 527 2599 nömrəsinə yazaraq Azərbaycan dilindən də kurikulumunda də ödənişsiz dərslərimizdən yararlana bilərsiniz. Məncə bu suala 50 saniyə də bəsdir. Çünki çətin sual deyil, suallar bir-birinə uyğundur. Qaydanı bilən üçün bütün sual tipləri eynidir. Nəniyəcək? Məxrəcə bütün halların sayını yazacaq. Yazıb İsameddin sözündə hərfləri kəsilərək torbaya yığılıb. Neçə hərf var? 9 hərf var, düzdürmü? Deməli bütün torbadakı hərflərin sayı neçədir? 9-dur. Torbadan çıxarılan bir hərfin samit olması hadisəsinin ehtimalını hesablayın. Baxıram görüm neçədən orda hərfində samit var. 1 2 3 4 5 dənə də samit var beş hərfində samit var. 9 hərfdən mən 5-ini çıxaranda samit olmuş olacaq. Ona görə samit olması hadisəsinin ehtimalı 9-da neçədir? 5-ə bərabər. Bəs sait olması ehtimalı 1 2 3 4 dənə. 9-da 4-dür. Yaddınızda saxlayın ki, bu olması ehtimalı ilə olmaması ehtimalının cəmi həmişə 1 verməlidir. Yaddınızda saxlayın. Yəni 9-da 5 budusa 9-da 4 də o birsə olmalı idi ki, Cəmi neçə versimizə 1 vermiş olsun. 9 da 5 yazanlar bir dənə də üstə gəl qoyurlar öz dəftərlərinə. Keçdik. 4-cü sualımız. Çətin sual sayılmaz sizlər üçün. Əjdaha kimi müdabbilər üçün nədir bu sual? Baxan kimi hop cavabı yazacaqsınız. Hamısı bildiyiniz şeylərdir. İmtahanda da inşallah belə olacaq. Yəni sertifikasiya imtahanına hazırlaşanlar adətən biraz narahat olurlar. Deyirlər ki, birdən həyəğanlanaram, nə bilim Yaza bilmərəm, falan olar. Elə bir şey yoxdur. İstər miq olsun, istər sertifikatisi olsun. Özümüzü toparlayacağıq. Heç bir həyecan olmadan, çətinlik olmadan inşallah gedib yüksək nəticəni əldə eləmiş olacağıq. Bir dəqiqə verəcəm bu suala. Bir dəqiqəlik sualdır. Həm <coughs> eyni qaydada yazın da. Bütün halların sayını məxrəcə, əlverişli halların sayını isə surətə yazacaqsınız. Yaza. Torbada nədir bizə? Deməli, torbada 17 sarı top var. Mən də deyirəm ki, məxrəcə bütün halların sayını qeyd edirəm. Yəni maksimum nəcisə top çıxara bilərəm? 17. Elə 17-si də sarıdır. Başa düşürsüz? Torbada 17 dən sarı top var. Başqa top yoxdur, başqa top haqqında danışmır. Çıxarılan bir topun sarı olması hadisəsinin ehtimalını tapın. İndi biz dediyik axı, bütün halların sayı məxrəcə, əlverişli halların sayında surətə yazırıq. Yəni bütün hallar da 17-dir, əlverişli hallar da 17-dir. Yəni 17 dənəsi hamısı sarıdır. Əlimi nə vaxt atıb çıxarsam, nə çıxacaq? Sarı top çıxacaq. Ona görə biz Bütün hallar və halverişli hallar 17də 17 yazırıq. Yəni burada ehtimal nədir? 1-dir. Çıxarılan bir topun sarı olması hadisəsinin ehtimalı neçədir? 1-dir. Yəni istəndən bir topu biz çıxaranda o nə olacaq? Sarı olacaq. Yəni 17də 17-si də sarıdır. Bunu da ixtisar formasını yazıblar. Nə yazıblar? C variantı 1 yazmış olublar. Bir top deyil ha, hadisənin ehtimalı 1-dir. Başa düşürsüz? Yəni məxrəci və surəti eyni olan bir kəsr alınır. Bu da bizim ədədimizi nəyə bərabərlətdirir? 1-ə bərabər elətdirir. 5-ci sualımıza baxırıq. Torbada 18 sarı və 7 qırmızı şar var. Torbaya baxmadan çıxarılan bir şarın yaşıl olması hadisəsinin ehtimalını tapın. Çox sadə sual. Saniyələr ərzində cavabı tapacaqsınız. Mhm. Suallarımız gəlir. Diqqətli olub qaza gəlməyə yasa sodu ki, bəzən müdavim deyir ki, hə, bildim yolları, başlayır qaza yəlib tez-tez cavabları yazmağa və cavabda bir səhvli yeləmiş olur. Ona görə bizə lazımdır ki, vaxtımız da varsa əyyar, diqqətlə düşünüb doğru cavabı qeyd etmək, başqa bir şey bizə lazım deyil. Son 15 saniyəmiz qalıb. Vaxtımız tamamlandı. Bu suala heç nə yazmaya ehtiyac yoxdur. Baxın, torbada ancaq sarı və qırmızı şarlar var. Yəni mən isə yaşıl top çıxarmaq istəyirəm. Yəni olmayan bir şey necə çıxara bilərəm? Torbada sarı və yaşıl, sarı və qırmızı toplar var. Mənə deyir ki, çıxartdığın topun yaşıl olma ehtimalını tap. Tapa bilmərəm. Yoxdur, 0-dır. Çünki içəridə yaşıl yoxdursa, mən oradan yaşıl çıxara bilmirəm. Deməli sözü fərqli verilib də baxın sarı və qırmızı var amma mənə deyir ki yaşıl topun olma ehtimalı nə olacaq 0 olmuş olacaq. Yəni torbada heç yaşıl top yoxdur. Doğru cavab oldu C variantı. Gəldik 6-cı sualımıza. Diqqətli olaq. Bu dörd döyüşdür, kimdə səbəb azdsa görünmürsə sözlə oxuduq. Torbadan çıxarılan şarın qırmızı olması hadisəsinin ehtimalı 4/3-dür. Torbada 60 şar olarsa onun neçəsi qırmızı deyil? 4/3-ü ehtimal verirsə qırmızı olma olanları tapa bilərsiz, olmayanları tapa bilərsiz. Biz ikisini də hesablayaq elə bir sualın 2 dənə qayda öyrənmiş olaq. Mhm. Cavablarımız gəlir. Biraz aktiv olun, yatmayın, yuxulamayın. Yatsaz xəyallarınızı yuxuda görəcəksiz, amma oyaq qalsaq da bunları həyata keçirəcəyik, həyatda da görəcəyik. Tam da canlı bağlayıb harasa getmək istəyirsizsə düşünün ki, hazırda bu qədər rəqibiniz sizi keçməyə çalışır, öyrənməyə çalışır. Amma siz isə tənbəllik edirsiniz, sonra baxaram deyirsiniz və bu sizi çox geri salır. Nə qədər kəlimizdə şans var? Bu şansdan istifadə edib dərsimizi diqqətlə baxıb öyrənməliyik. 4/3-ü qırmızıdırsa, 4/3 ehtimal qırmızıdsa, yəni 60-ın 4-ə bölüb 3-ə vuracam görüm, neçəsi qırmızıdır? Birinci bunu tapım. 60-ı 4-ə böldüm, nəçədir? 15 elədir. 15-i 3-ə vurdum, nəçədir? 45 elədir. Yəni 60-da 45-i qırmızıdır. Bayaq yadınıza gəlir, mən demişdim, bütün halların sayı nəyin edirik? Məxrəcə yazırıq. Baxın 60 Mümkün olanların sayını hara yazırlar? Sürətə yazırlar. 45 dənə qırmızı var. Görürsünüz, ixtisar aparıblar 15-ə böləndən sonra burada 3 qalır, burada 4 qalır. Bu sadə isbatdır da. Yəni sən demə 45 dənə qırmızı var imiş ki, 60-da 45 yazanda ixtisar edəndə ehtimal neçə çıxır? 4/3 çıxır. İndi 60-dan 45-i qırmızıdırsa, bəs neçəsi qırmızı deyil? Onun neçəsi qırmızı deyil? 60-dan 45-in çıxıram görüm, neçəsi qırmızı deyil? 15 dənəsi qırmızı deyil. C variantı bizim doğru cavabımızdır. Bəli, 15 yazanlar düz yazıblar. Burada B-nə də eynidir, amma variant onlar deyil, C variantıdır. Ha ha, gəldik növbəti sualımıza. Təhsil institutunun vebinarında bax bu suallardan izahlar olub. Özünüz də daxil olub baxa bilərsiz. Çərçivə proqramında da Artinin e, təhsil institutunun elektron hesablarında, saytlarda daxil olub baxa bilərsiniz. Biz də oradan araşdırırıq ki, tam sizlər üçün imtahanda nələr qarşınıza çıxacaq, onlara uyğun suallar tərtib eləyək. Aha, bu artıq biraz fərqli suallardır, biraz diqqətli olun. Hər tiptən 2 dənə hazırlamışam, hər tiptən 2 dənə ki, birincini yaza bilməsə də məyus olmuruq, öyrənməyə meylli oluruq. Öyrənirik və ikincini 100% yazacaq. Və bunu o qədər belə elə, geniş izah etmişik ki, əvvəlki dərslərdə. Mütləq daxil olan ehtimal məsələləri Ağabəyli Samadın YouTube kanalımızda yazırsınız, ehtimal məsələləri Ağabəyli Samadın YouTube-da axtarırsınız və çıxan ehtimal mövzusuna baxırsınız. Bu sualları mükəmməl şəkildə orada izah etmişik. Nöqtədən nöqtə hamısına baxa bilərsiniz. Son 30 saniyə Ya qayda bilməlisiniz ya da məntiq işlətməlisiniz. Əgər qaydanı bilirsinizsə heç özünüzü yormayın, birbaşa ilə cavabı tapın. Yox, qayda yaddan çıxıbsa, biraz məntiq işlədin görüm. Mən neçə top çıxarsam mütləq 2 dənə sarı top olacaq. Hah, hə, gəlin izah verək. Bax bu suallar birincisi ehtimaldır. Ehtimal adı üstündə demirəm amma mütləq belədir. Ehtimal olunur. Yəni ola da bilər, olmay da bilər. Başa düşürsüz? Ehtimaldır. Bəzən bunları izah edəndə müdavimdir ki, müəllim hardan bilirsə? Bəlkə olmayacaq. Əlbəttə olmayə bilər. Amma riyaziyyat bizə bu mövzuda, bu sualın ehtimalının hesablanmasını başa salır da. Məncə, yəni bu riyazi hesablamalar düzgün getsə, neçə top çıxarsaq ikisi sarı olar. Bunun ehtimalını hesablayırıq. Başa düşürsüz? Baxın Deyir ki, torbadan eyni anda ən azı neçə top çıxarmaq lazımdır ki, çəkilən topların içində ikisi sarı top olsun. Məsələn, bir müdəəvim qaidim, deyər ki, müəllim, elə 2 dənə çıxaraq sarı olsun da, olmur axı. Məsələn, bəlkə o 2 dənəsi qara olacaq elə. İkisi, nə bilim, qırmızı olacaq. Kim deyir ki, o çıxartdığın toplar sarı olacaq? bizə mütləq və şərt lazımdır. Yəni elə bir sayda top çıxar ki, məsələn deyirəm, mən hamısını yerə endirsəm, deyirəm ki, 100% yerdə sarı var. Görürsüz necə əminəm? Çünki hamısını endirdim axara aşağı. İndi mənə deyir ki, yenə əminliklə danış, amma elə ədədli ki, da hamısını endirmədə daha bir balaca ədədli bizə. Nə deməli məsələ? Baxın. Mən istəyirəm ki, əlimdə mütləq 2 dənə sarı olsun, düzdürmü? Belə olan halda əzbər qaydasını deyirəm, birinci qayda. Hansı rəngi soruşursa, sarını soruşur da, düzdürmü? O rəngdən başqa digərlərinin hamısını çıxarırsınız. Bax bizdən sarını soruşurmu? Soruşur. Sarıdan başqa digər rənglərin hamısını çıxarıram. 7 qara çıxartdım, 12 qırmızı çıxartdım. Neçələrdə 19 elədim. Üstə gəldə şərtdə məndən neçədən istəyirsə, həmin ədədi gəlirəm üzərinə. Bax bu əzbər qaydasıdır. Yazırsınız cümlə-cümlə. Hansısa bir rəngin adını çəkirsə, görürsüz sarının adını çəkib. Həmin rəngdən başqa digər rənglərin ədədlərini topluyuram. Üzərinə şərtdəki bu 2-dimi, 3-dümü, 5-dimi dəyişə bilər də bu. O ədədi gəlirəm. Bu bizim əzbər qaydamız. 700 + 12 = 119, üstünə də 2 niçə elədi? 21. B yazanlar düz yazıblar, halaldır. Bir daha deyirəm. Kimsə 21-dən daha balaca ədəd deyirsə, Mən onun səhv olduğunu isbat edirəm. Məsələn, 21-dən balaca ədəd burada 9 var da, düzdürmü? Kimsə deyəcək ki, müəllim, bəlkə də 9-un çıxarsa 2 dənə sarı çıxacaq. İndi mən də deyirəm ki, bəlkə bu adam 9-un da səhvən qırmızı çıxarır. Ola bilər də belə bir şanssızlıq, bəxtə gətirməyə bilər də, düzdürmü? Onda kimsə deyə bilər, mütləq əlində sarı var. Deməli 9 demək istəyənlər səhv deyirlər. Nə bilim 14 demək istəyənlər. Bəlkə bu 14 dənəsindən 12-si qırmızıdır. İkisi də qaradır. 14 elədimi? 12 qırmızı çıxarır, 2 də qara. Yəni bəxti gətirməsə belə bir versiya mümkündürmü? Mümkündür. Deməli bu 14 dənə çıxarmaqda mütləq sarı var deyə bilməz. Kimsə deyir ki, bəlkə 19dur. Bəlkə 19 deyənlər 12-si qırmızı çıxır, 7-si də qara çıxır. 19-un çıxartdı, hansı əlində sarı var? Yoxdur. Bu da səhvdir. 24 niyə olmur? Çünki daha balacası qala qədər 24-ü niyə götürüm ki? Məndə balacası lazımdır axı. Ən azı lazımdır. İndi 21. Elə bir versiya qurun ki, 21 dənə çıxarıb əlimizdə sarı olmasın. Belə bir şey mümkünsün ola bilər. Lap ən bəxtim gətirməyən versiya deyirəm. Ən bə bədbəx adam gəlib tutaq ki bura. Götürür, ancaq əlinə qırmızı gəlir. Bəxti gətirmir də. Bu sarı axtarır, ancaq əlinə qırmızı gəlir. 12 dənə qırmızının hamısını çıxartdı. Bax, həmin 12 bu 12-dir. Yenə bəxti gətirmir bu bədbəx adamda, ancaq qara gəlir əlinə. 7 dənə də qaranın hamısını çıxartdı. Bax bu 7 də odur. İndi bu bədbəxinin bəxti gətirməsə də, həyat buna məcbur edir ki, oradan sarı top çıxarsın da. Çünki torbada ancaq sarı qal baxı, başa düşürsüz? Ona görə bu 19 dənə digər topları çıxarsa belə, bunun başqa bir şansı yoxdur. Torbada 5 dənə sarı qaldı. O 5-indən də neçəsi lazımdır bizə? 2-si lazımdır. Ona görə həmin o 2 də bax bu 2-dir. Seçim sizin. İstəyirsiniz əzbərləyin, istəyirsiniz məntiqin başa düşün. Əzbər yolu odur ki, rəngin adını çəkirsə, digər rənglərin hamısını toplayıb üzərinə şərtdə veriləndə də gəlirəm. 100% cavabımız alınacaq. Bu qayda yaddan çıxanlar üçün məntiqi yol. Nədir? Elə bilirsiz ki, bu işi görən bir bədbəx insandır. O bədbəx insanınə ancaq digər rənglər gəlir. 12 dənə qırmızı gəlir. 7 dənə qara gəlir. Daha bəxti gətirdi, gətirmədi. 2 dənə də sarı çıxara bilərdi. Niyə 5 dənə çıxarsın? 2-dən azmı da axı. Ona görə doğru cavabımız nə olur? B variantı olur. Ümid edirəm ki, tam sizə aydın olmuş oldu. Olmasa belə yenidən də hamı bilirsiniz ki, eyni şəkildə başa düşməz hər şeyi. Ona görə mən hər kəsə aydın olsun deyə ən zəifə də, ən güclüyə də əzbər yoldadırıram, məntiqi yoldadır. Seçim sizindir. İndi 8-ci sualı yaza bilməyən olmayacaq. Görə 8-ci sualımız hardadır? 8-ci sualı inanmıram ki, kimsə desin ki, müəllim mən yaza bilmədim. Əgər 7-nin izahına baxdınızsa, milyon faiz 8-i yaza biləcəksiniz. Hətta cavabları da gizlədirəm. Özünüzə biraz da güvənin, özgüvənli olun. Yəni saniyəli ya, şıkşak qutardı 7. Baxıram cavablara, maşallah, saniyəsində yazanlar olur. Və həm onun interneti eyni deyil, də hər kəs sualı tez və yax da gec görə bilmir. Yəni Bəzi müdavilərdə də ki, nə oldu? Müəllim sualı göstərməmiş, cavablar gəlir. Sual sizdə hələ görünməyib, çünki internetinizdə biraz problem ola bilər. Digər müdavilərdə isə sürətli olduğuna görə daha sizdən tez canlığımıza görə bilirlər. Bu suala 1 dəqiqə də çoxdur. Sizin kimi canavar kimi, əjdaha kimi müdavilərlər üçün, amma yenə də biraz vaxt verək. Həm məntiqi hissəsində beyninizə həkk gəlmiş olasınız. Cavabları da bir açaq, yoxlayaq görüm düz almışsınızmı? Variantı da bir qeyd eləyəsiz. Baxın, 7 eyni bundan idi. Sözlər və hərflər fərqli idi, rəqəmlər fərqli idi. Eynisindən 8-i verdim ki, daha tam həkk olunsun. Bundan sonra növbəti tipə keçəcəyik. Çünki bütün tiplərdən görə vaxtımız da çox getməsin. Yazaq. Yazıq artıq. Deməli nə öyrəndik biz? Öyrəndik ki, müəllim bizə əzbər qayda öyrətdi ki, ay müdavin. Başa düşmürsənsə problem yoxdur. Onun da bir həlli var. Qayda hansı rəngin adını çəkir? Ağ rəngin adını çəkir. Ağdan başqa digər rəngləri topla. 12 qırmızı, 8 yaşıl. Topladığın neçə edir? 20 elədir. Üzərinə şərtdəki bu 4-ü gəl. Qutardı getdi. Bərabər oldu neçə? 24. Cavab oldu D variantı. Yani. Kimsə deyirsə ki, müəllim cavab 4-dür. Mən də deyirəm ki, bəlkə 4-ü də qırmızı çıxıb əlinə. Ola bilər də belə bir şanssızlıq, düzdürmü? Ona görə 4 səhvdir. Kimsə deyir ki, cavab 12-dir. Bəlkə də 12-si yenə qırmızı gəlib əlinə. Ağ gəlməyib heç. Bəxti gətirməyib də bir bədbəx insan gəlsə bəxti gətirməyəcək. Kimsə deyirsə ki, müəllim 14-dür. Deyirəm bəlkə 14-ündən 12-si qırmızı gəlib, ikisi də yaşıl gəlib. 14 elədimi? Hələ də əlimizdə ağ yoxdur. 13 deyən nərcin eyni şey. 12-si qırmızı, biri yaşıl gələ bilər, 13 ola bilər. Amma 24-də elə bir vəziyyət yoxdur ki, ən pis halda belə mənim əlimdə ağ olacaq. Yəni birbaşa əvvəldən ağ gəlir, əlmə əla. Amma bu bəxtim gətirsə olar da. Bəxtim gətirməsə belə, 12-si qırmızı, 8-i yaşıl çıxsa belə, yenə 4 dənə oradan çəkəcəm və olacaq nə? 24 topdan mütləq 100% əlimdə 4-ü ağ olacaq, ən azı Bəlkə onu da ola bilər. Bəxtiniz gətirir bəlkə. O bəxti gətirməyən adamlar üçün belə bu 4-ü olmuş olacaq. Yəni çox dərində gedib beyninizi qarışdırmayın. Qaydaları bilin, sizə kifayət eləyəcək. 9-cu sual tip dəyişdi. Diqqətli olun. Biraz vaxt verək. Baxın, tip fərqlidir, şərt dəyişib. Aha, yazın cavablarınızı. Siz ən azı tapmalısınızsa, yəni ola bilər ki, böyük ədəd tapasınız, qaydanız ödənə. Amma ondan daha balacası varsa, onu tapmalısınız. Ən az neçə dənə top çıxarmaq lazımdır ki, hər e, eyni rəngdən olsun. Üçü hökmən eyni rəngi olsun. Yəni istənilən eyni rəng, rəngin adını çəkmir, görürsüz? Ürəyiniz istəyən eyni rəngi olsun, amma mütləq olsun da. Oyan-buyan olmasın. amma ən azını tapmaq istəyir. Böyük, məsələn, mən deyirəm ki, 20 dənə top. Əlbəttə 20 dənə çıxaranda əlimdə üçündən hökmən olacaq. Amma ondan daha balazı var bəlkə. Lap balazı, ən balazı neçədir? Və onu tapmalısınız. Yəni mən yazdığım variantdan daha balaca ədəd tapmısınızsa düzdür. Yoxsa tutar ki, mən 9 deyirəm, siz "Müəllim, 11 düzdür" desənsiz, əlbəttə balaca olan daha doğru olur da, məsəl üçün deyirəm. Ona görə böyüyün yox, ən balazını tapmalısınız. Bilmiyəndə narahat olmasın. Bir neçə dəqiqədən sonra bu sualları saniyələr daxilində yaza biləcəksiniz. Yazaq. Baqırcı sualda qaydanı belə yaza bilərsiz ki, hər hansı bir rəngin adını çəkirsə, o rəngdən başqa digər rəngləri toplayıb, üzərinə nə gəlirdi? Şərtdə veriləndə də gəlirdi. Əgər şərtdə eyni rəng, yəni eyni sözü istifadə olunubsa, Qaydamız nədir? Baxın, eyni sözü istifadə olunubsa. Gəlin yenə özümüzü ən bədbəx adam kimi aparaq. Təbii ki, bu lorud dildədir. Üçü hökmən eyni rəng olsun deyir, düzdürmü? Burda cavab nə ola bilər? Cavab 3 ola bilərmi? Xeyr, cavab 3 ola bilməz. Niyə? Bəlkə mənim bəxtim gətirmir. Bir dənə yaşıl çıxır, bir dənə mavi çıxır, bir dənə sarı çıxır. Ola bilər də belə versə, düzdür? 3 dənə top çıxarmışam. Və Üçü də hələsi bir rəng olub. Yəni üçü də nə olsun, amma eyni rəngi olsun. Yəni əlimdə 3 dənə ya yaşıl olsun, ya sarı olsun, ya mavi olsa fərqi yoxdur. Üçü də eyni olsun deyir. Yəni A deyənlər səhv deyirlər. Yəni bəlkə 1 yaşıl, 1 mavi, 1 sarı çıxarmışam, bu səhvdir. Gəlin ən balacalarına baxaq, sonra o biri variantlara keçək. Kimsə 5 deyirsə, müəllim, gəlin 5 dənə top çıxaraq. Bəlkə bu 5 topdan ikisi yaşıl çıxıb, bəxti gətirməyib də adamın, ikisi yaşıl çıxır. İkisi mavi çıxıb Biri də sarı çıxıb. Belə bir versiya mümkün də qurmaqdır, düzdür? Bəxtə gətirməyən adamda belə çıxacaq. 5 dənə top çıxarmışam, amma 3-ü eyni rəng olan top yoxdur. Görürsüz? Deməli 3də 5də səhvdir. Bu getdi. Doğru cavabımız nədir? Baxın. Lap tutaq ki mənim bəxtim gətirməsin. İndi özüm hesablayıram. Bəxtim gətirməyən versiyanın. Mənə lazımdır ki 3 dənə nə çıxsın, eyni rəng çıxsın. Əlmi atıram torbaya. Bəxtimdən 2 dənə yaşıl çıxır. 3 çıxsaydı oyun qutarırdı ya. Məsələ həll olardı amma çıxmadı da bəxtim yatırmadı. 2 dənə yaşıl çıxdı, düzdürmü? Yenə əlimə atıram torbaya. Bu dəfə də bəxtimdən 2 dənə mavi çıxdı. Yenə əlimi torbaya atıram. Bu dəfə də bəxtimdən 2 dənə sarı çıxdı. Bax nə qədər elədim? 6 dənə top çıxarmışam amma əlimdə eyni bir rəngdən 3-ü yoxdur. Hərəsi fərqli rənglərdən 2 dənədir. İndi mən əlimi torbaya salıb gözümü yumub ürəyim istəyən bir rəngi çıxarsam İstir yaşıl olsun, istir mavi olsun, istir sarı olsun. Üçündən biri olacaq da başqa rəng yoxdur ki. Ürəyim istəyir, bir dənə top çıxarsam, hansısa biri üçə çevriləcək. Ya yaşıldan 3 dənə olacaq əlimdə, o bir çəkdiyim yaşıl olsa. Ya mavidən 3 dənə olacaq, ya da sarıdan 3 dənə olacaq. Yəni şərtdə verilən ədədi 1 vahid az hər birini çıxarıram, məntiqə baxın, şərtdə 3 veribmi? Hələsindən 2, 2, 2 dən çıxaram. Üstə gəl bir dənə də ürəyim istəyən topu çıxaram. Yəni bu top da nə istəyir rəng olsun, onun üstə 3 rəng var da, hansısısa birin 3-ə çevirəcək. Ya sarı 3 olacaq, ya mavi 3 olacaq, ya da yaşıl. Yəni mən ən azı 7 dənə top çıxarmalıyam ki, əlimdə üçü hökmən eyni rəngdə olmuş olsun. 7 topun başqa versiyası yoxdur. Bəzən müdavim qayıdır ki, müəllim, bəlkə 7 topun 5-i yaşıl çıxacaq, 2-si mavi çıxacaq. Lap yaxşı, 5-i yaşıl çıxsa elə mənə 3-ü lazımdır yaşıl. Daha yaxşı, daha çoxu çıxıb başa düşürsüz. Biz pis ehtimalı hesablayırıq. Siz dediyiniz versiya yaxşı versiyadır. Qayıdır ki, müəllim, bəlkə də 3-ü də yaşıl çıxdı. Yəni 3-ü də yaşıl çıxdı, yaxşı versiyadır, amma olmuyor da bilər axı. Ehtimalın mənfisini biz düşünməəliyik ki, bəlkə biri yaşıl, biri mavi, biri sarı çıxdı, 3 top mümkün deyil. Beş topu da izah elədi. 7 top hərəsindən 2-2 çıxıb axırda bir dənə də ürəyim istənilən rəng çıxsa belə bizim nə olur? 7 topumuzun mütləq 3-ü eyni rəng olmuş olur. Mən ən balacasını demişəmsə də 9 və 11-ə baxmağa ehtiyac var. Təbii ki 9 da doğrudur, 11 də doğrudur, amma ən balacası 7-dir. Biz də ən balacanı axtarırıq. 9 topda da 100% deyirəm ki, bəli, 3-ü heçmən eyni rəng olacaq. 2 2 2 6 3 dən də nə istəsən çıxar, biri 3-ə -hə çevriləcək. Bizə nə lazımdır? Ən baladəsi lazımdır. Yığırıq hamısını bir yerə. Eyni rəng sözün gördüsə, hökmən 3-ü eyni rəng olsun deyirsə, şərtdə verilən ədədi 1 vahid az götürürük. O 3 veribsə biz 2 götürürük. Bütün rənglərdən həmin qədər çıxarırıq. 2 2 2 çıxarırıq. Axırda üzərinə 1 gəlirik. Və bu əzbər qaydası. Eyni sözün gördüsə Şərtdə verilən ədəddən 1 vahid az bütün rəqəmlərdən çıxarıb üzərinə nə gəlirik? 1 gəlirik. Oldu bizim sualın cavabı. Yenidən məntiqi hissəni bəzən hər kəs başa düşmür. Bu da yəni mənim eləyə biləcəyim bir şey deyil. Əlimdən gələn qədər geniş izah verməyə çalışım ki, hamıya aydın olsun. Amma ən azından qaydanı hamı öyrənə bilər. Necə şey? Artıq öyrəndiz və bu sualı saniyələr daxilində yazırsınız. 5-i hökmən eyni rəngi olsun. Bu eyni sizə nə sə deyrmi? Mənə nə sə deyr? Deyir ki, artıq bunu Səfiyyəzan müdavim olmayacaq və bu sözü deyir mənə. Qaydamız çox rahatdır. Eyni sözün gördüysə, şərtdə verilən ədəddən 1 vahid az ədəd qədər hər birin çıxarır və axırda üzərinə bir gəlirik. Və məntiqin də başa saldım. Əgər məntiqin başa düşmədə çətindir çəkirsə, dərininə getməyin. Boş verin. Sadəcə elə qaydanı öyrənin, sizə kifayət eləyəcək. Bu suallardan əgər işləmək istəyirsizsə, bir daha deyirəm, Fesin kitabında Buna aid çoxlu nümunələr var. Çoxlu testlər tərtib eləmişik. Həmin testləri istifadə edə bilərsiz. Kitabı əldə etmək üçün də 055 520 metro 2599 nömrəsindən də yaza bilərsiniz. Digər nömrəmizdə də yaza bilərsiniz. Bax, bu qədər baxanlar var, amma bəyənənlərin sayı baxanların sayından azdır. Əgər canlı dərsimiz, video dərslərimiz, fəaliyyətimiz sizə yararlı olsa, sadəcə bir dəfə bəyən düyməsinə basa bilərsiniz. Videonun aşağısında əl işarəsi var, görə bilərsiniz orada. Bəli, məşə. Bir də bir dəfə bassaz kifayətdir. İkinci də basanda geri almış olursunuz. Ona basaraq kanalımıza abunə olub bildirişləri açaraq, orada bildirişləri açma düyməsi var. Abunə olan kimi qarşısında çıxır və canlı dərs başlayan kimi sizin telefonunuza artıq bildiriş gələcək. Hər kəsdən öncə siz xəbərdar olmuş olacaqsınız. Qaydanı bilirəm deyə uzatmıram. Müəllim mənə başa saldı ki, eyni sözün gördünsə, şərtdə verilən ədəd neçədir? 5-dir. Bundan 1 vahid az ədəd qədər 4 4 və 4-ə qədər çıxar. Üzərinə də axırda nə gəl? 1 gəl. Qutardı. Yormuram özümü. Qayda bilirəm. E variantı bizim cavabımızdır. Əgər dərsə əvvəldən baxıb qoşulmusunuzsa, bunun isbatını izahım verdik. Məncə çox vaxt itirməyə bu suala dəyməz. 11-ci sual tip dəyişir. Diqqətli olun. 1-ci sual tipimiz rəngin adı çəkilirdi. 2-ci sual tipimizdə eyni sözü var idi. Amma bu sual tipimizdə hansı söz var? Hər sözü var, hər. Açar sözləri yadınızda saxlayın. Hər rəngdən 2 ədəd olsun. Və tapdığınız cavab, məsələn, balaca ədəddirsə, o ədədin Belədir, mənfi versiyasını qurun. Tutaq gedirəm 4 dənə deyirsənsə, səsə. İndi 4 yox, 6 deyək də. Hər rəngdən 2 dənə olması üçün 6 top çıxarım deyirsənsə, bəlkə bəxtiniz gətirmir. Elə 6-sı da bənövşəyi çıxıb məsələn. Yəni bəxtiniz gətirməyən versiyanı düşünün. Elə bir ədəd tapın ki, bütün hallarda, bütün versiyalarda cavabınız doğru olsun. Vaxtımız tamamdır. Qaydanı biləndən sonra bu suallar sizin üçün su içmək kimi bir şey olacaq. Gəlin baxaq. Qayda nədir? Hər sözün gördüssə, ay diqqətlə baxın, hər sözün gördüssə. Şərtdə verilən böyük ədədləri toplayacağıq, üzərinə sondakı bu ədədi gəlməli olacaq. Bir daha deyirəm, şərtdə verilən böyük ədədləri toplayacağıq və üzərinə bu ədədi gəlməli olacaq. Baxın, hökmən hər rəngdən 2 ədəd olsun deyirsə, biz böyük ədədlər 11 bənövşəyi və 8 ağı çıxarırıq. 11 ilə 8 neçədir? Elədi? 19 elədir. Üzərinə də nə gələcək? 2 gələcək. Bunun cavablarında səhvliy olur, bu yəqin ki 21 olmalı idi ədəd olaraq səhv düşüb. Bir daha deyirəm, hökmən hər rəngdən 2 ədəd olsun deyirsə, hər rəngdən hər sözü varsa, böyük ədədləri topluyursuz. Böyük ədədlər 11 ilə 8-dir. Bir daha deyirəm burada 23 düşürəm amma 21 olmalı cavabımız. 11 ilə 8-i topladı, neçə elədi? 19 elədi. Üzərinə də sonda verilən bax bu ikini gəlmiş oluruq. Neçə elir? 21.70 olur. Niyə? Səbəbi nədir? Gəlin bir dənə özümüzün şanssız adam kimi aparaq. Görək necə alınacaq cavabımız. Kimsə deyirsə ki, müəllim, cavab niyə 4 deyil? Səhvdir də. Çünki mən üç rəng var. Hərəsindən ikisini çıxaracağamsa, ən azı 6 top ağlımda olmalıdır. Yəni 4 elə də belə də olmur. Bu səhvdir. Niyə cavab 6 deyil? Çünki mən 6 dənə top çıxaracağamsa, bəlkə bunun 6-sı da bənövşəyi çıxacaq. Bəxtim gətirməyəcək. Olur da belə bir şey, düzdürmü? Mən elə sayıdə top çıxarmalıyam ki, bəxtim gətirməsə belə, əlimdə hökmən hər rəngdə neçədən olsun 2 dənə olsun. Ona görə 6 də olmur. Biri digər ay müəllim, gəl 10 dənə olsun. Baxaq, bəlkə 10 topdan, 10 topdan. Elə onu da bənövşəyi çıxır. Hər rəngdən ikisi çıxmır. Demirəm, eyni rəngdən ikisi olsun. Hər rəngdən. Yəni əlimdə 2 dənə qara olsun, 2 dənə ağ olsun, 2 dənə bənövşəyi olsun. 10 top çıxarsam bu baş verməyəcək. 19 top çıxarsam nə baş verər? Bəlkə 19 topun 11-i bənövşəyi çıxır, 8-i də ağ çıxır. Heç alma qara top gəlmir. Hamsından 2 dənə olmuş olacaq əlimdə, olmayacaq. Mən nə edəməliyəm? Mən elə bir versiya qurmalıyam ki, diqqətlə baxın, elə bir versiya qurmalıyam ki, ən bəxtim gətirməyən halda belə, lap əlmə 11 bənövşəyi, 8 ağ gəlmiş olsa belə, 2 dənə də yerdə qalanı çıxaracağam ki, o qaraları çıxaracağam ki, əlimdə hər rəngdən 2 ədəd nə olsun, mütləq top olmuş olsun. Hər rəngdən mütləq 2 top olmuş olsun. Deməli doğru cavabımız 19 + 2 nəyə bərabərdir? 21-ə bərabərdir. Bir daha deyib burada 21 olmalıdı. A variantı doğru cavabımızdır. Yazırsınız qayda kimi, hər sözü varsa ən böyükləri topluyub üzərinə şərtdəki bu ədədi gətiririk. Əgər hər sözü varsa ən böyük ədədləri toplayıb üzərinə həmin o şərtdəki 2 topdu, 3 topdu, 5 topdu, neçədir? həmin topu gəlmiş oluruq. Gəlin birini də yazaq. Buna aid 12-ci sualımız. Diqqətlə işləyək. Yenə hər rəngdən deyir. Hər rəngdən 4 top olsun deyir. Diqqətli işdirik. Suallarımızda yəqin tələsik yazanda nəsə variantlar gözümüzdən qaçıb olur bəzən belə hallar yorğunçuluqdan. Uzatmaya bu sualda deyək bir yerdə. Deməli hər rəngdən deyir ki bizə, neçə dənə olsun? Hər rəngdən 4 dənə olsun. Baxın, mən bəxtim gətirmir. 14 dənə bənövşəyi çıxarıram. Yəni mənə bir rəngdən lazım deyil də, hər rəngdən lazımdır. 14 dənə bənövşəyi nə edirəm? Mənə lazımdır ki hərəsindən 4 dənə olsun. Yenə əlimə atıram, bəxtim yetirmir. 11 dənə nə çıxarıram? Ağ çıxarıram. Cəmi neçə oldu? 25 dənə oldu. 25 dənə olandan sonra daha mənə 4 dənə lazımdır hələsindən. Bunlarda çoxdur indi. Məndə o şey də var, ağ da var. 4-dən çox olmanın ziyanı yoxdur, az olmasın. İndi qara qalıb. 4 dənə də qara götürürəm. Ən az sayı da olmalıdır. 4 dənə də qara götürəndə nə olacaq? 29 dənə top olmuş olacaq. Deməli doğru cavabımız neçədir? 29-a bərabərdir. Hər rəngdən olduysa cavabımız nədir? Burda ədədlərimiz səf düşüb. Doğru cavabımız 11 + 14 25 üzərinə də 4 gələcək 29. Bu PDF sizə göndəriləndə artıq cavablar düzərilmiş formada olacaq. Bir daha bunların üzərindən keçək. Bunu ayrıca bir qayda kimi sizə yazdırıram və bundan sonraki bütün suallara tətbiq edəcəksiniz. Yazırsız. Rəngin adı çəkilirsə, yəni rəng adı çəkilirsə, digər rəngləri qaydası budur. Digər rəngləri toplayırıq, üzərinə şərtdə verilən o ədədi gəlirik. Məsələn, 5 top çıxar deyir, 3 top çıxar deyir, onu yazırıq. Rəng adı çəkilibsə. İkinci olaraq, eyni sözü istifadə olunubsa, tutaq ki, eyni rəngdən 5 dənə olsun, 7 dənə olsun, 3 dənə olsun vəsailə. Eyni sözü istifadə olunubsa, şərtdə verilən ədədi 1 vahid az olmaqla hər birindən çıxarırıq. Axırda üzərinə nə gəlirik? 1 gəlmiş oluruq eyni rəng deyirsə, açıp baxa bilərsiniz, bayaqdan izah elədim. Sonuncu, hər rəng sözü istifadə eləyirsə, böyük olan ədədləri topluyuruq, böyükləri toplayıb üzərinə şərtdəki 5 topdu, 3 topdu, 2 topdu, nəçədirsə həm nədədi üzərinə gəlmiş oluruq. Keçdik növbəti sualımıza. 13-cü sual zər məsələlərinə bağlı olan sualımızdır. Görək kimlər bu sualı doğru işləyəcək? Bir zərətliqdə 2-yə bölünən xalların düşməsi hadisəsinin ehtimalını hesablayın. Bir daha deyirəm, bayaqki sualların bir neçəsində ikisində cavablarda problem vardı, amma siz artıq yolun bilirsiniz deyə cavablar bizə lazım deyil. Hə, <laughs> qaydalarda yazdıq. Açıb yenirəm. Video izahları, dərs sahələrinə baxa bilərsiniz. Orda o dediklərimi hər birinə aid ayrı-ayrı dərslər izah etmişik. Hər biri nöqtə-nöqtə sizlər üçün izahatım vermişdir. Yazaq, bu sual çətin deyil. Qaydamız nədir? Zər əgər bir dənə atılırsa, yadınızda saxlayın, bir zər atılırsa, məxrəcə 6 yazılır. Bir zər atılırsa, məxrəcə 6 yazılır. Çünki zərin 6 üzü var və ehtimal 6 dənə baş verə bilər. 2 zər atılırsa, 36 yazılır. Çünki hər 6 üz digər 6 üzləndən ehtimal yarada bilər. 6 6 36. Yəni 1 zər atılırsa məxrəcə 6 yazılır, 2 zər atılırsa məxrəcə nə yazılır? 36 yazılır. İndi bizdə 1 zər atılıb. Zərin də üzləri standartdır. 1 yazılan üz var, 2 var, 3 var, 4 var, 5 var, 6 var. Yəni bildiyimiz nərdi zəridir, başqa zərdi olmayacaq. Onun üzərindəki ədədlər də həmişə standartdır. 2-yə bölünə halların düşməsi hadisəsinin ehtimalı. 2-yə bölünən, 2-yə bölünən və 2-yə bölünən. Yəni 2, 4 və 6 2-yə bölünür siz də demişik ki, bir zər atlanda məxrəci 6 yazılır. 6 dənə üz varsa 6 ehtimal var. Bunun neçəsi bizim istəyimizdir? Əl verişdir. Təbii ki 3 dənəsi. Ona görə 6-da 3 yazacam. Cavab variantlarında 6/3 yoxdur. Nə edəcəm bunu? İxtisar aparacam təbii ki. Yuxarının da aşağıının da 3-ə bölündüyü nə olacaq? 1/2-ə bərabər olmuş olacaq. Deməli doğru cavabımız olur 2də 1. Bəli, E variantı yazanlarımız doğru cavabı yazdılar. Bir zər atıldıqda məxrəcə nə yazdık? 6 yazdık. Surətə isə mümkün halların, yəni əlverişli bizə lazım olan halların sayını yazdık. Növbəti sualımızı verək. Bu da çox vaxt aparan sualımız deyil, rahat suallarımızdan da. Bir zər atdıqda düşən halların tək ədəd olması hadisəsinin ehtimalını Tapın. Görək kimlər yazır rəyləri. Doğru yazanlarımız varmı? Görək kimlər doğru cavabımızı yazır. Bir zəri atdıqda düşən xalların tək ədəd olması hadisəsinin ehtimalını tapın deyir. Çox da çətin sual deyil. Elə 40-45 saniyə sizlər üçün kifayətdir. Biz bilirik ki, məxrəcə nə yazılır? Əgər bir zər atılıbsa məxrəcə 6 yazılır. Sürətə bəs nə yazılırdı? Düşən xalların tək ədəd olması istəyir. Ədədlər 1, 2, 3, 4, 5 və 6-dır. Başqa zərda ədəd olmur axı. Bunun da neçəsi təkdir? 1 ədəd, 2 ədəd, 3 ədəd təkdir. Ona görə 6-da nə yazacağıq? 3 yazacağıq. 6 da 3 cavablarda yoxdur deyən bunu ixtisar aparıblar. Nə çıxıb? 1/2-ə bərabər olub. Bəli, 1/2 yazan müdaviilərimiz E variantı yazıblar. Doğru cavabı qeyd ediblər. Gəldik 15-ci sualımıza, yatmırıq, yoxlamırıq. Son 5 sualımız qalıb. Görək, kimlər doğru cavab yazacaq. Aha, gəldik indi iki zər məsələlərinə. Zər məsələləri namaz o kitabında da baxa bilərsiniz, qarşınıza çıxa bilər. Ona görə bizim proqramımıza aid edilir. Yəni istəsələr imtahanda da qarşımıza çıxara bilərlər. Çünki biz bunu 4-cü sinifdə şagirdlərə izah edirik. İki zəri attıqda düşən xalların cəminin 7 olması hadisəsinin ehtimalını hesablayın deyir. Görək kimlər doğru cavabı yazacaq. Amma xahiş edirəm diqqətlə hesablayın. Sərfələrə yol verməyin. Mhm, cavablarımız var artıq. Vaxtımız tamamdı. Yazaq. Baxın əziz müdavrəmələr, biz bu dəqiqə öyrəndik ki, əgər bir zər atılıbsa, məxrəcə 6 yazılır. İki zər atılıbsa məxrəci 36 yazılır. Bunu bu dəqiqə qeyd elədik. İndi bizim də bu məsələmizdə iki dənə zər atılıb. Məxrəci nə yazdım? Tez 36-nı yazdım. Görək indi baş verəcək hallar neçədəndir? Cəmi 7 olmağı üçün baxın, zərin 6 üzü, üzü var da, 1, 2, 3, 4, 5 və 6 dənə yazılan hərəsində rəqəm yazılan üz var. Cəmə 7 ola biləcək versiyaları quraq. 1-nə 6 olsa 7 eləyər. 1 və 6. Bu 1-ci versiya. 2-nə 5 olsa 6 eləyər, bu ikinci versiya. 3-lə 4 olsa, daha sonra 2-nə 5 olsa 7 eləyər, bu ikinci versiya. 3-lə 4 olsa yenə 7 eləyər. Bu da üçüncü versiyamız. Bəs axı buların yerinin dəyişməyində bir versiyası var. Elə bilin ki, bu ağ zərr olsun, məsəl üçün başa düşəsiniz deyirəm. Bu da qara zərr olsun. Bir dəfə ağa 1 düşüb, qaraya 6 düşüb. İndi tərs də ola bilər də. Ağa 6 düşsün, qaraya 1 düşsün. Ağ zərə 5 düşsün, qara zərə 2 düşsün. Məsəl üçün deyirəm ha, ağ, qara önəmi yoxdur. Və ya hətta birinə 4 düşsün, birinə 3 düşsün. Yəni 1 6 2 5 3 4, bir də yerləri dəyişik forması. 6 1 5 2 4 3. Bir versiya, 2 versiya, 3 versiya, 4, 5, 6 dənə versiya var. 36 da 6. İxtisarda gedəcək. Cavablarda əgər 36 da 6 yoxdursa, qalacaq 6 da 1. Bəli, d yazanlarımız var idi. Doğru cavabı qeyd ediblər. Tam bunu qavramaq üçün bir də nə yazaq. 16-cı sual. Diqqətli olaq. Bu sualı hər kəs diqqətli olan hər kəs yaza biləcək. Artıq 1 saata yaxınlaşıırıq ki, dərs müddətindəyik. Əgər siz də bu dərsdən faydalanırsınızsa, dərsimizi bəyənin, paylaşın və rəylərdə də öz sözlərinizi bildirin ki, biz də hansı mövzuda çətinliyiniz varsa onları nəzərə ala. Dərs bitəndən sonra videonun rəylər bölməsinə çətininizi çəkiniz, mövzuları qeyd eləyin. Oradan oxuyuruq, hər dəfə ən çox adı gələn mövzunu sizlər üçün izah edirik. Və kanalımızda Öyrən və tətbiq et seriyası adlı dərslər başlatmışıq. Öyrən və tətbiq etə daxil olun kanalımıza görəcəksiz orada. Hansı mövzuda ki, o ən çətin gələn mövzu var. Ay müəllim, yaş məsələsi, sürət məsələsi. Onu elə yollarla sizə başa salırıq ki, daha onu öyrənməmək mümkün deyil. Birinci mən izah edirəm, eynisini siz yazırsınız. Öyrən və tətbiq et Ağabəli Səmədindən yazaraq, o dərslərdə izləyə bilərsiniz. Bunları bir qeyd aparın. Canlıya baxanlanda hər kəsdir ki, hə, yadımda da çıxıb baxacam sonra, yaddınızdan çıxır və məsuliyyətsizlik edirsiniz. Yazdıq. 2 Zər atıldıqda diqqətlə baxın, 2 zər atıldıqda görə nə baş verir? 2 zər atıldıqda məxrəcə 36 yazılır. Əla, bunu yazdıq. Düşən xalların cəminin 8 olması hadisəsinin ehtimalını hesablayın. İndi kimsə qayıdıb düşsə ki, müəllim 1 və 7 düşünəy, deyirəm ki, səhv düşünərik. Nə vaxtdan zər də 7 yazılan üz olub ki, mən 1-nə 7 düşünüm. Yəni burada biraz diqqətli olmaq lazımdır. Deməli 1-nə 7 olmaz. Nə olar? 2-nə 6 olar, 2 üstə 6 8 ədəsin. 3-lə 5 olar, cəmi 8 ədəsin. 4-lə 4 olar, cəmi neçə ədəsin 8 ədəsin. Bir də indi yerini dəyişmək lazımdırmı? Lazımdır. 2 və 6-nın yerini dəyişəndə 6 və 2 yeni bir ehtimal yarandı? Yarandı. 3-lə 5-in yerini dəyişəndə 5 və 3 yeni bir ehtimal yarandı? Yarandı. Amma 4-lə 4-ün yerini dəyişmirik. Eyni şey yarana bilər də. Elə bilin ki, ağ zərrə 4 düşüb, qara zərrə 4 düşüb. İndi yerin dəyişəndə yenə ağ zərrə 4 düşür, qara zərrə 4. Eyni şeyi demiş oluram da. Ona görə eyni ədədlərin yerin dəyişməsi ehtimal yaratmır. 1 versiya, 2, 3, 4, 5 versiya. 36-da nə olacaq? 5 olacaq. 36-da 5 hansı variantdır? B variantıdır və bizim doğru cavabımızdır. Düz yazanlarımız var idi bunda. 17-ci sual Saniyəli sualdır sizin üçün. 1 dəqiqə vaxt verirəm. Görək kim doğru cavabı yazacaq. Ədəd olaraq orada 6-dır. Kimdəsə görünmürsə, ədədi oxuduq. Burada 6 yazılıb. Ha, <coughs> hə, diqqətli oluruq, aktiv oluruq. Passiv iştirak etməliyik. Sadəcə baxın, müəllim izahatı yox. Mən də yazım, cəhd diləyim, rəqiblərimi mən də keçməyə çalışım. Təbii ki, sağlam rəqabət aparırıq. Onlara Onları keçərkən, yəni paxıllıq istisnə yox. Sadəcə bilgimizi nümayiş etdirir ki, baxın, mən artıq sürətli bir şəkildə bunu hesablayabilirəm, çətinliyim yoxdur. Niyə də olsun ki? Son 20 saniyə Əjdaha kimi müdavimlər üçün bu sual su içmək kimi bir şeydir. Təbii ki, diqqətli baxmısınızsa suala. Sonda nəticələrinizi qeyd edəcəksiniz. Vaxtımız tamamlandı. Gəlin baxaq. Bizə deyir ki, 2 zəri atdıqda düşən xalların hasilinin, hasil nə demək idi? Vurmaq demək idi. Məxrəcə 36-nı yazdım 2 zərə görə. Hasil deyir, ha, toplama demir. Hasil deyir, vuranda 6 eləsin. 1 və 6 ola bilər. 1-ci versiya. 2 və 3 ola bilər. 2-ci versiya. Sonra nə ola bilər? Yerini dəyişərəm. 3 və 2 olar. Bir də 6 və 1 olar. Başqa versiya var? 5 və 1 niyə olmasın ay müəllim? Çünki 5 ilə 1-i biri bir-birinə vuranda 6 elənmir, 5 eləyir. Biz toplamasını yox, vurmasını axtarırıq. 1 versiya, 2 versiya, 3 versiya, 4 versiya, 36-da 4. Müəllim cavab yoxdur axı. Yoxdur, bəlkə ixtisar aparıblar. Bir diqqətli olaq. 36-da 4-ü də ixtisar aparıblar. Nə olub? 9-da 1 olub. Bəli, C yazanlar düz yazıblar. İmtahanda ya 36 da 4 olar, ya da 9 da 1 olar. İkisi də ola bilərmi? Ola bilməz. Yenidən bu sual tiplərindən Fesen kitabında sizlər üçün çoxlu nümunələr yazmışıq. Ordan daxil olub işləyə bilərsiz və nəticənizi artıra bilərsiniz. Gəldik 18-ci suala. 18-ci sual adətən bəzən səhv yazılır, amma diqqətli olanlar düz yazır. Sualı oxuyuram, sonra demyin ki, müəllim görmədim tam sualı. 2 zəri atdıqda düşən xalların cəminin 5, hasilinin 4 olması hadisəsinin ehtimalını tapın, hesablayın. 2 zəri atdıqda düşən xalların cəminin 5, hasilinin 4 olması hadisəsinin ehtimalını hesablayın. Görək qaza gələnlər varmı rəylərdə. Biraz vaxt verirəm, özünüz düşünəsiniz. Çətin sual deyil, işləyənlər üçün, yolun bilənlər üçün rahat sualdır. Son 25 saniyəmiz qalıb. 5 saniyəmiz qalıb. Vaxt nə işlemiyinin sizə faydalıdır. Tam da belə deyə də telefonun kompüterinə verəcəyisiz imtahanı. Orda da ekranda vaxt görsənəcək, azalacaq, artacaq fərq yoxdur. Əsas odur ki, vaxtla sualı işləməyə bacarasınız. Bu sizin indidən öyrəşməyinizə faydalıdır. İmtahanda da faydası olacaq inşallah. İki zər atdıqda düşən xalların cəminin 5, hasilinin 4 olması. Bu iki şərtdə eyni ədədlərə aidd də, fərqli-fərqli hesablamayın bunlardır. İki zər atıb müəllim deyir ki, 36 yaz yazdım. İndi elə ədədlər tapmalıyam ki, onların cəmi 5 olsun, hasili 4 olsun. Hansı ədədlər bu ədədlər? Təbii ki 1-nə 4. 1-nə 4-ün cəmi 5 verirmi? Verir. Hasil 4 verirmi? Verir. Bir də 4-nə 1. Yəni 1 4, 4 1, başqa versə yoxdur. Kimsə 2 üç deyirsə, 2-ni 3-ə vuranda 4 edəməlxə. Hasili 4 verməlidir. Cəmi 5 veriləndə isə hasili də 4 verməlidir. İkisi də eyni vaxtda ödəməlidir şərti başa düşürsüz? Ayıra-ayı biz bunları hesablaya bilmədik ki, mənası olarsa. Xalların cəminin 5, hasilinin 4 olması. 1-ci versiya, 2-ci versiya. Başqa versiya deyən varsa desin. 1 və 5 deyirsənsə 1-lə 5-in cəmi 6 verir, amma bizə 5 vermək lazımdır. Hasili də isə 4 verməlidir. 1 4 4 1. 2 dənə versiya var. Cavab ya 36/2-dir, ya da 18/1-dir. İxtisar aparıblarsa. Baxıram cavablara. Ya 36/2, ya da 18/1. 36/2 görmürəm, 18/1-i görürəm. Deməli B variantı doğru cavabımızdır. 19-u yazırıq. 19. Yaza bilməyəndə ruhdan düşmürük. Öyrənməyə meylləndiririk ki, hə, mən də bunu öyrənə bilərəm artıq. Nə dey bu ehtimal məsələləri ki məni yorsun. Tək ki, dərdiniz elə belə suallar olsun. Başqa bir dərdimiz, problemimiz, səhhətimizdə, həyatımızda başqa çətinlik olmasın. Bunlara o fuldamaq olmaz. Nə etməli lazımdır? Çalışıb, əziyyət çəkib öyrənmək lazımdır. <laughs> Vaxtımız tamamdır. Gəlin baxaq. 2 zəri atdıqda 2 zəri atanda Deməli bu sualda biraz problem var deyəsən. 1 saniyə. Cəminin 5 olmalı, 5 yazılmır burada. Mən də deyirəm axı. Niyə alınmır bu sual sizin üçün? Cəminin 5 və hasilinin 6 olması hadisəsinin ehtimalını hesablayın. Çünki ikisi də eyni ədəd ola bilməz. Cəminin 5 və hasilinin 6 olması ehtimalı. Biraz da vaxt verim çünki şərhdə 5 düşməyib. 2 zəra atdıqda düşən xalların cəminin 5, hasilinin 6 olması hadisəsinin ehtimalını hesablayın. Orda 5 ədədi yazılmayıb. Bayaqdan görürəm ki, rəylərdə alınmırmış. Cəminin 5, hasilinin 6. Cəminin 5 və hasilinin 6 olması ehtimalı. Bayaq yazdığımız sualın şablonunda, yəni eyni suallardan görsüyü 22 yazmışıq ki, tam qavraya bilə Deməli, iki zər atılıbsa, məxrəcə nə yazırıq? 36 yazırıq. Yazdıq bura 36. Cəminin 5 və hasilinin 6 olmasıdirsə, bu 2 və 3 ola bilər. 2 ilə 3-ü nə edirik? Bir-birinə vuranda 6 eləyir, toplayanda 5 eləyir. 3 ilə 2-ni bir-birinə vuranda 6 eləyir, toplayanda 5 eləyir. 1 və 5 niyə olmur? 1 və 5-i bir-birinə vuranda 5 eləyir. Hasili 5 Cəmi 6 olsaydı başqa məsələ olardı. Amma burada deyir ki, cəmi 5 olsun. Cəmi 5 olan 2 və 3, 3 və 2. Hasilinə olsun 6 olsun. Neçə versiya var? 2 versiya var. 36-da 2 ixtisar gedir. Nə qalır? 18-də 1 qalmış olur. Bəli, doğru cavabımız olur 18-də 1. Düz yazmısınız? Ədəd orada yox idi. 20-ci sual son sualımız. Tam bir əjdaha müdavimlər üçün diqqət tələb edən bir sualdır. Gəlin bir az da işimizi çətinləşdirək, cavabları gizlədək və özümüzə tam güvənib cavabı tapaq. Torbaya 1-dən 20-yə qədər ədədlər vərəqlərə yazılaraq atılıb. 20-yə qədər deyəndə yəni 20-ni də yazıb atıblar. 1-i də atıblar, 20-ni də. Bəzən belə suallarda tərəddüd eləyir müəllim. 20 dənə ədədin 20-si də yazılıb. Belə başa düşün. Torbadan çıxarılan bir vərəqdə sadə rəqəmin yazılma hadisəsinin ehtimalını hesablayın. Bu da fen daxili inteqrasiya deyək buna. Çünki riyaziyyatda həm ehtimal, həm də natural ədədlərdən bir qaydalar tətbiq olunacaq. Hə, qorxmayın cavab yazmağa. Bütün halların sayını məxrəcə yazacaqsınız. Yəni ehtimalı hesablayəndə isə bunu kəsrlə cavab alacaqsınız. Flan şeydə, flan şey. Kəsindən cavab alınacaq və o cavabı yazmış olacaqsınız. Son 20 saniyə. Son 10 saniyəmiz, cavablarımızı yazmışsınız artıq. Diqqətli olun. Vaxtımız tamamdır. Gəlin baxaq. Nə deyir bizə? Deyir ki, 1-dən 20-yə qədər ədədlər yazılı vərəqlərə yazılaraq atılıb. Yəni məxrəcə 20 yazıram. Yəni torbadan hamısını çıxarmaq istəsəm neçə dənə ədəd var? 20 dənə də var. Torbadan çıxarılan bir vərəqdə sadə rəqəmin yazılma hadisəsinin ehtimalını tapın. Sadə rəqəm deyir, ha, ədəd demir. Sadə rəqəm deyir. Rəqəmlər bilirsiniz ki, 0-dan 9-a qədər olan hissədir bu öz yerdə. Bəs sadələri hansılardır? Sadəsi 2-dir, 3-dür, 5-dir, düzdürmü? 5. Sonra nədir? 7-dir. 9-dur, 8-dir, 6-dır. Bunlar sadə deyil. 11, 13, 17-ni də saymıram. Niyə saymıram? Çünki onlar ədəddir, rəqəm deyillər. Rəqəmlər 1 simvoldan ibarət olanlardır. 0-9 aralığı. 2 sadədir. 1 nə sadə, nə mürəkkəbdir. Yaddınıza gəlsə, natural ədədlər dərsinə demişdik. 2 sadədir, 3 sadədir, 4 deyil, 5 sadədir, 6 deyil, 7 sadədir, 8 deyil, 9 deyil. 20 ədəddən neçəsi ola bilər? 4-ü ola bilər. 20-də 4-ü də ixtisar aparıram. Nə yazaram? 1/5 yazaram. 20d4 yazanlar da düz cavabı yazıblar, 5d4 yazanlar da doğru cavabımızı yazıblar. Hər ikalda doğru cavab 20d4 və ya da 5d1-dir. Belə əziz izləyicilərimiz, biz bu gün sizlərlən ehtimal məsələlən 20 sual işlədik. Dərs bitən kimi videonun altına siz neçə dən düz suala cavab yazdığınızı qeyd edirsiniz. Təbii ki, sualların bəzilərində ədədlər olaraq səhvlər var idi. Onu da qeyd elədik və siz də artıq düz cavabınızı yazmısınızsa, heç cavabları görməsəz belə, doğru cavabınızı qeyd eləmisinizsə, onu özünüzün düz götürə bilərsiniz. Tam 0-dan yeni qruplarımıza qoşulmaq istəyirsinizsə, 055 527 2599 nömrəmizə yazaraq siz də bizim dərslərimizdən yararlana bilərsiniz. Ekranda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Həmçinin imtahana Hansı vəsaitdən hazırlaşdırırsınızsa, FES-in ibtidai sinif müəllimləri və müdavimləri üçün, yəni miqə və sertifikasiya hazırlayanlar üçün Təhsil Nazirinin proqramına əsasən tərtib olunmuş kitabımızı əldə edib istifadə edə bilərsiniz və siz də inşallah uğur əldə edə bilərsiniz. Hər həftənin şənbə və bazar günləri axşam saatlarında sizlərsin bu şəkildə sınaqlar, suallar, mövzular isteyəcək. Bundan əvvəlki əgər dərsə baxmamısınızsa mütləq daxil olun kanala baxın. Ədəd məsələləri, sürət məsələləri, yaş məsələləri hamısının nöqtə nöqtə bu şəkildə həm özünüzü öyrəşdirirsiniz sınağa, həm də ki sualların həll yolunu öyrənmiş olursunuz. Əgər videomuz sizə faydalısa, canlı dərslərimiz faydalısa, bəyənərək bunu öz WhatsApp statuslarınızda, Telegram kanallarınızda və ya həm də olduğunuz WhatsApp qruplarında yoldaşlarınızla bölüşərək onların da faydalanmağına kömək olmuş ola bilərsiniz. Və dərs bitən kimi dərsin aşağı hissəsində hansı mövzunun bu şəkildə canlısını, testinin, sınağını görmək istəyirsə, onun da adını qeyd eləyə bilərsiniz. Sağ olun, inşallah növbəti dərslərimizdə görüşərik.